Dikabrın son günü güzel tatlısını Dediğine sözünü Bak uşaq gələndə üstünə qışqırma ha. Biraz uşaqla xoş danış. Ay mənim böcəyim. Az yaxşətimi çəkməsən ana böcəyim. Ay mənim para bizərim. Birdən deyirəm qapımıza qulaq falmaz adı çıxanlardan ha. Az nə qul? Nə danış? Qulaq fal nədir? Hə dana. Noruz bayramıdır. Bu. Az noruz bayramıdır da qulağın belə qoysun qapıya. Az qış deyə, yeni il deyə. Aa, noruz bayramı deyil. Ben mən nə qədər şəkər bura paxlava bişirmişəm, dağıracam onları. Ha, bu nə danışın, xəstəsən sən? Nə deyirsən ki, bura paxlava? Ayşə mama xala, bəs o soğan qabıqlarından yumurtaları boyamayım? Aa, əlim üzümdə qaldı, əlim üzümdə. Ay bala, sən savadlı adamsan, bu Amerikada Oxfordu nədir onu oxumuşsan, bəs bu sənin təhsilin zadın hara getdi bala? Nə bilim ay, nər bala da Ayşə mama xala deyir, mən də onu eləyirəm də, mən neyiniyim? Bildim nereye? Başın hakkı. Beni bir seninle çaşdırır. Ne? O yatak otağımızda, böyle kravatımızın başında böyle 2002 yılın kalendarı var ha. Üstünde de Metanet İskender'in şekli. Bak o beni çaşdırır. Az o kalendarda ben Noruz gösterir. Orada da kıştı da, orada da dekamırdı da. Xəstəsən sən? Ged onu çıxart oradan. Balamız orada yazıb ki Noruz bayramıdan ha. Ben de oxudum çaşdı. Ged onu oradan çıxart reddinə. Çıxardanmaram. Niye? Divarda bu burdana deşik var, pis görsənir. Qalıqdan orada qalıqdan. Adam çözün sən. İnternet adamlar çözün. Ey, ay mama, bayaqdandan kəndin o başından bu başına papaq atada qalmışam. Heç kim heç nə qoymur papağın üstünə. Dayanda da qurban olma, sən məşmə, göyərtiyə, göyərtiyə. Bir dəngə deyin, bu nə danışır? Ay pısmış şar. Ay tükü tökülmüş koca qarillar. Noruz bayramı deyin. Noruz bayramı da papaq atırsan. Ay, yaxşı da. Oy dede. Mamam dedi de, dedi ki, deden onsuz da fersizdir. Noruz bayramında heç nəlmir sufriyə qoymağa. Ne sen heç nəlmir, hə? Deyir de, mamam. Heç nəlmir, heç nəlmir. Sen de mənə bak, bu stolun üstüne koymağa güvertiden başka bir şey yoktur. Ya getir de. Ne almalıydım nere? Ne almalıydım? Verdin Floyd'dan ha? 50 manat pul verdin. Ona da getdim göyət aldım. Düşen odudan ha? Onunla belki ət alacaqdım. Belki qoyun alacaqdım. İnəyi baş alacaqdım. Az bin demeyim. 50 manatın 10 manatına göyət alardın. Qalan 40 manatına toyuq alardın. Düyü alardın. Obrisin, böbrisin alardın da. Ha, biz bilmirik. Mən de göyət almışam da. Mən 10 manatlıq göyət almışam. Ne istəyirsən? Ala, ye. Ala, ala. Az bildim, ne be 40 manatını? Ala. 40 manatı da sən mənə aldın da. Otaq. Ne demek ki sen? Bak ne olmuş meydan mıdır? Sen beni neymiş de sen beni? Ay bana sen beni baktı. Hani sen beni? Nere bir sen oldu? Bak hayatta göğetleri yiyordum. Denen he. Bir de baktım başım açılanda gördüm koyun semenli yer. Bu neden? Kaçtım koyunu kovala bak. Qayıdıb gələndə nə görsəm yaxşı? Nə gördün? Bir də baxıram, keçi göyərtiləri yeyir. Nə tər əl attım keçinin ağzına. İndi göyərtini keçi dartır, mən dartıram. Keçi dartır, mən dartıram. Keçi dartır, mən dartıram. Yaxşı, nə yaxşı bəs də? Hə, aldım ağzından göyərtiləri keçinin. Nə sən gətirdin, qoydun? İnternet adam səni. İnternet adam sən sən öləsən. Nəkşər sənə məlumə, açmışdınsa, həyətdə o tək ayaq toyuq var idi, ha. Bax, onu qəşək kəsərdim belə başını, təmizləyərdi. Mən də gələrdim sağa qəşək çığırtma pişirərdim, yanında da kartonla, sən də boğmalar. Niyə mənə bayram tutarsın? Yiyanmırsan, mən sizə sakin ol da, nə olur? İnternet adam sən sənimlə sən. O tək ayaq toyuq var idi həyətdə, yoxdur, sattım. Hə, onun puluna Şaxta baba çağırmışam. Az hə gən yaxşı olsun, əlinə tutan fırlanaq yoltanın böyründə, Santa Kloski. Da nağır aşıq indi. Nağır aşıq nədir? Bayram günü gedək qızımıza gizlincə dəyək. Bax gəlmişəm. Mənim günümə güzəran var. Gör məni nə günə qoymusan sən. Olmaz, qalıb güzəran. Olur. Harda görünüb ki, iki dənə Şaxta baba bir-birinə qoşulub zakaza gedir, hə? Mən qarqız olmalıydım. Ha, ha, Nazənin, sən bilirsən ki, sənin əynində qarqız paltarı yoxdur da. Mən neyim? Sən bilirsən ki, bu Nərbala mənim qohumumdur da. Mən ona bələdəm də. Bizim nəsil səviyyəsizdir. Narahat olma. Niyə elə deyirsən?
Mənim sənin səviyyən zadın yoxdur? Mənim pulum ola bilər, mənim pulum var düzdür, amma səviyyəm yoxdur. Görmədin, neçə ay pulsuz qaldım. Biz səviyyəsiz hərəkətlər edirdim. Onu sizə baxanda bizim nəsil səviyyəlidir. Sizin nəsil səviyyəlidir? Həlbəttə ki. Gördüm ben sizin nəsili. Qardaşın gəldi bir gün bizdə qaldı. Bu akvarma qırmağa atdı, o dekorativ balıqları tutdu yediyi. Sən canın qardaşın işin olmasın. Ay, yaxşı, bəs də mənə bacıya davə eləmi. Yenildir, bayramdır. Biz onlar da örüyük. Yaxşı. Gör nə deyirəm. İçəri girsəm, görsəm ki bunlar mənim qızıma yaxşı baxırlar. Cibimdə bir paçka dollar var. Çıxartsam o dolları. Basacam Nərbalanın ağzına ki, kef elə, ged yaşa. Həmişəki kimi, et repertuarında bura bax. Üzü bağla. Ala tut. Üzü bağla. Qoy, saqqalı qaldırın. Amma səni görməsinə tanımasın. Üzü bağla. Getdi ya. Get. Get sən. Ha, gəldilər, Şaxta baba gəldi. Şaxta baba, Şaxta baba. Gəldi. Buyur, buyur Şaxta baba, keçin yuxarı başa. Keçin peçin yanına, keçin peçin yanına. Gözler nəbələrim. Hoş gelmişsin Şaxta baba, hoş gelmişsin. Neyisin? Şaxta baba geldi. Şaxta baba geldi. Şaxta baba hoş gelmişsin, hoş gelmişsin. Bir tane sana şiir demek istedim Şaxta baba. Şiir benim nəbəmdi. Deyin ki, Şaxta baba, Şaxta can. Hardasın bu vaxtdan? Payızda gəl, qışda gəl. Ay dədə, deyən da bir dəqiqə, mən özüm deyim şeyim. Dinən, dinən. Şaxta baba, Şaxtacan, hardasın bu vaxtdan? Laf atqanı ver mənə, gedim bağda işləyim, gəlib. Əb, dayan görüm, ə, git şeirdir danışırsan Şaxta baba ilə qarqızın. Köhnə şeirdir, valla, köhnə şeirdir. Şaxta baba ilə Şaxta babanın yanında. Ay Şaxta baba, Şaxta baba, keçin süfrəyə əyləşin. Mənim nəbələrim. Yoxdur, yana. Siz bilirsiniz ki, hər yeni ildə Şaxta baba bütün arzuları yerinə getirir. Yəni? Kimin nə arzusu varsa Şaxta babaya deyə bilər. Şaxta babadan nə istəyirsiniz? Nə istəyir ya, nə istəyir? Baba, bu gözəl balamız Şaxta babadan, balaca balamız nə istəyir? Mən gözəl balaca bala deyiləmi, mən kişiyəm, 35 yaşım var. Hə olsun, bu 35 yaşlı balaca kişi Şaxta babadan nə istəyir? Şaxta baba, mən sizdən xizək istəyirəm, gedim sürüşüm. Ə, sürüş burdan? Ay bala, sənin arzun ürəyində qaldı. Ay Şaxta baba, mənim bir arzum var. Nədinə? De görə. İstəyirəm Miami-də olum. Özü də bu saat. Bax, gözümün qabağındadır. Dənizin qırağında, 40 dərəcə istidə. Uzanmışam lijankada. Özü də qarğıdalı satıram. Ay, yaxşı, nə qarğıdalı, nə də lijankada. Dəki gəlmək. Gəlisən sən? Ha, bunların arzusuna, istəyinə bax. Ha, mən qızıl balıq döyürəm. Özə gör nə deyirəm, mən tələsirəm, mən burdan çıxıb gedəcəm Zabrata. Zabratın da yolu bilirsiniz ki, Provkadır. Nə? Abala, sənin nə arzun var? Tez arzundan mən çıxım gedirəm. Bildim, nə olar, hamısı dedim, mənə gələndə deyirsən tezdir, nə? Deyim də. Tələsirəm, axı, biz işimiz. Bunu deyim, deyim. Mən mənim bir yana arzum var, Şaxta baba. Bu üzümüzə gələn il, mən biraz pulum olsun. Bak el olsun ki pulumuzun sayını bilmeyin. Benim bir tane kudam var. Kudam, eşeğin biridir. Çok imkanlı adamdır. Onun pulu keçsin bana, o da olsun benim günümde kasıp olsun. Ben onu isteyeyim. Olsun da ne olan ki? Bu ben de pul görüm de, ben de gündüz arayayım. Kudam eşeğin biridir. Aa, Nərbala mənəm, Qadir. Sən nə yüngül adamsan, sən nə xaribəsiz adamsan. Gələndə yolda dedim ki, Nazənin, gedək onlara, görsəm ki, mənim qızıma Melisaya bunlar yaxşı baxırlar. Yeməyinə, içməyinə, çıxaracam cibimdən bu paçqanı, soxacam Nərbalanın ağzına ki, ged yaşa, kef elə. Buna da, sən mənim qızıma göy-göyərti izdirirsən, hə? Göy-göyərti izdirirsən qızıma. Ağzı var. Narim. Asa ağzı var. Güldüm. Qızım, dur gedək. Bu nə də, bu nə qohumçuluq də, bu nə tərbiyyəsiz güngül alədə var. Yəyin! Qarın qudan! Yəyin!